Gözümü açandan, ağlım kəsəndən, məni çox kövrəldib atasızlığım. Başımın üstündən yerlər əsəndən, çox şey öyrədib atasızlığım. Soyuq baxışlardan qəhərlənəndə, o qədər gözümdə yaşlar donub ki, balaca qəlbimə kimsə deyəndə, niskildi ürəyim elə doğub ki. Ata tumarına həsrət qalandan, qəlbimə deyənin sayım bilmirəm. Mənim üçün hər şeyi anam alandan, hələ də ürəkdən deyib gülmürəm. Dayanmazdım atalı ilə döş-döşə, atalılar bənziyirdi bir dağa. Güləşəndə bilə-bilə həmişə yıxılardım hər atalı uşağa. Özüm kimi körpələri görəndə kövrələrdim. Əsim-əsim əsərdim. Bir bəxtəvər üst başıma görəndə öz bəxtimdən, taleyimdən küsərdim. Düyünə düşmüşdü bir zəlokmamız. Anam min əzablar ruzi tapardı. Gözə görünmədi doğmalarımız, sanki onları da atam apardı. Getdi uşaqlığım gözümdə kədər, bu sırıq könlümü alan olmadı. Əllərim çörəyə çatana qədər, məni heç yadına salan olmadı. Yaqub oğlu aç əlini Allaha, yalvar bir də bəxtimizi əyməsin. Yalvar, yaxar, dua elə bir daha, onu Tanrı atalara dəyməsin.